Bakıda Azərenerji Açıq Səhmdar Cəmiyyətinin yenidən qurulan Baş İdarəetmə Mərkəzinin açılışı olub. Açılış mərasimində iştirak edən Prezident İlham Əliyev Azərenerji Açıq Səhmdar Cəmiyyətinin bir qrup əməkdaşı ilə görüşüb. Bundan əvvəl Azərenerjinin departamentləri, qurumları müxtəlif yerlərdə yerləşirdi. Bəzi hallarda yarım stansiyaların binalarında yerləşirdi. Və əlbəttə ki, idarə etmək üçün bu qədər də məbul hal deyildi. Bu bina Sovet dövründə tikilib, bir müddət bundan əvvəl özəlləşdirməyə çıxarılmışdır. Azərenerjinin balansından çıxarılmışdır. Və mən bundan xəbər tutandan sonra göstəriş verdim ki, bu dərhal Azərenerjinin balansına verilsin, qaytarılsın. Çünki əks təqdirdə bu binanı özəlləşdirən hansısa sahibkarlar burada nəyi yaradacaqlar bəlli deyil. Çünki bina çox böyükdür, ərazisi də böyükdür, oradasa 4 hektara yaxındır və əvvəlki binanın sahəsi 13.000 kvadrat metr idi, indi isə artırılıb, 20.000 kvadrat metrə çatdırılıb. Yəni burada ya indi hansısa bir mehmanxana, yaxud da ki şadlıq evi, yaxud da ki yaşayış binası, ya da ki hansısa bir ictimai iaşə obyekti yaradılacaqdır və energetiklər bu binadan məhrum olunacaqdır. Və bu bina energetiklərə qaytarılandan sonra 2018-ci ilin sonunda burada əsaslı yenidən qurma təmir işləri başlamış və uğurla başa çatmışdır. Dövlət başçısı bildirib ki, son 16 il ərzində ölkədə 30-dan çox yeni stansiya tikilib. Əgər bu stansiyalar tikilməsəydi, bugün Azərbaycan idxaldan 5 qat, hətta 10 qat çox asılı olacaqdı. Bu stansiyalar arasında xüsusilə böyük stansiyalar əhmiyyət daşıyır. Ən böyük stansiya Şirvan şəhərində tikilmişdir. Cənub elektrik stansiyası təxminən 800 megavata. Bərabərdir bunun generasiya gücü. Ondan sonra Sumqayıt elektrik stansiyası 525 megavat. Şimal 2 bu yaxınlarda istifadə verilib. Onun generasiya gücü 400 megavata yaxın. Səngəçal stansiyasının generasiya gücü 300 megavatdır. Və təkcə bu 4 stansiyanın generasiya gücü 2000 megavatdan çoxdur. Və bundan əlavə su elektrik stansiyaları tikildi ölkəmizin müxtəlif yerlərində və bildirməliyəm ki, Naxçıvan Muxtar Respublikasında tikilmiş su elektrik stansiyalarının generasiya gücü bütün Muxtar Respublikanın tələbatını ödəmək iqtidarındadır və vaxtı ilə İrandan və Türkiyədən elektrik enerjisini alan Naxçıvan Muxtar Respublikası indi tam özünü təmin edir və eyni zamanda orada ixrac potensialı da yaranmışdır. O cümlədən bütövlükdə ölkəmizdə bugün ixrac potensialı var və biz elektrik enerjisini idxal edən ölkədən elektrik enerjisini ixrac edən ölkəyə çevrilmişik. Prezident sözü gedən infrastruktur layihələrinə ayrılan böyük vəsaitdən də danışıb. O bildirib ki, bu vəsaitin böyük hissəsi büdcənin hesabına, digər hissəsi isə götürülmüş kreditlərin hesabına təmin edilib ki, bu kreditlər də qaytarılır. Biz çox müasir enerji sistemimizi yaratdıq və bugün dayanıqlı enerji təminatı ölkə üzrə çoxdan təmin edilib. Bundan əlavə, xüsusilə son illərdə görülmüş işlər enerji təsərrüfatını tamamilə yeniləşdirib, yüksək gərginlik xətlər, bizi qonşu dövlətlərlə birləşdirən xətlər inşa edildi, yeni yarım stansiyalar tikildi bir çox yerlərdə, transformatorlar və mənim bölgələrə çox sayılı səfərlərim çərçivəsində həmişə mən maraqlanıram və vətəndaşlardan maraqlanıram ki, enerji ilə təminat necədir və son illər ərzində hər zaman müsbət rəylər eşidirəm. Və bu məni çox sevindirir, onu göstərir ki, Azərenerji və Azərişıq bu istiqamətdə çox böyük işlər görürlər. Bizim enerji potensialımız, bizim artan iqtisadi
inkişafa uygun olmalıdır.